Salam, hörmətli tamaşaçılar. Xoş gördük sizi. Tərəkəmələr Azərbaycanın bütün bölgələrində yaşayırlar. Biz də el-el, oba-oba gəzib, onların adət-ənənələrini, folklorunu, şifahi xalq ədəbiyyatını sizlərə çatdırırıq. Bu gün də Beyləqan rayonunun Eyvazallar kəndindəyik. Hal-hazırda heyvandarlıqda, qoyunçuluqda indi döl vermə vaxtıdır, qoyunun döl verən vaxtıdır. Əsas məhsul heyvandarlıqdan indi götürürük biz. Quzu körpü olanda axşam səhər əmşir, otxandan sonra keçir bürönüyə. Biz tikilləri qamışdan tikirik, daşdan tikəndə orada su yoxluq var. Amma qamış rütubəti udur, heyvandarlıq boyun onun yanında bütün xəstəliklərdən, soyuqlamadan hamısından azad olur. Vanadır, həm kərəskədir, həm ağılda el arasında küzdür. Quraqlıq vaxtlarda ağılda, kərəskədə, amma qarda, şaxtada, çovğunda, vanada. Yəni vana üstörtülü tikilidir, kərəskə ağıl yanları açıqdır. Gecə soyuqlarda, şaxtalarda, evdə əlini cibinə qoyub çıxmalısan, küzün bacasından əlini uzatmalısan küzün içinə. Əlin üşüdürsə, soyuqdursa, deməli quzunun yeri soyuqdur. Əlin isti olursa, deməli sizdir. İsti quzu yazıyandı, soyuqda. Ağ ciyəri o saat məhv olur. Ona görə də havanı tənzimləməlisən qış uzunu. Yazda gələndən sonra boz ayda quzu olmalıdır çöldə də, o tikil istəmir, qoyun da ağılda. Yəni bu nəmişlikdən qorumaq lazımdır, tükürsənməsin, ayağı taf yerdə olsun. Adətən qış vaxtlarda itə yal verərik. Yal arpa ununla qazanda qaynadılır, itə verilir, istilikdir. Amma yaz aylarında, isti vaxtlarında ona küt verərlər. Küçüyü o balaca vaxtı örgətmək lazımdır. Məsələn, tutaq ki, qapıda qava qaşığa dəydiyi, həmən qav qaşığı qızdırıb möhkəm qoruq şöylə, dilim vuran kimi o bir də ömür boyu qav qaşığa yaxın durmaz. Fermanın ətrafında hərənin öz yeri var. Həmən yalaqda yal verirlər itə. Ki, qapıda bacada olmasın, qapıya öyrənişməsin. Qurda quşa görə itin hamısını bağlamazlar. Ola bilər ki, canavar iti çəkəndir. Həməşə onlar cüt gələr. Biri iti çəkər, biri fermiyə cumar. Ona görə də itin bağlısı arxaç durmalıdır. O açıqlar, haysalanda onlar hamısı dura, hərəsi öz yerində. Bir canavar 40 kilometr bir gecədə yol gəzir. Və canavar çobanı papağından tanıyır. Birinin apardısa, onun geyimində onu tanıdısa, ondan əl çəkməz. Yaylağa gedəndə həmən çobanın arxasınca yaylağatan gedir. İtin canavara güc gəlməyi onun arxalı olmasındandır. Üçdür, dörddür. Canavar ona girməz. Və canavar yatağa, bax, bu vanıya, bu ağla girəndə heç də avaq başını salmaz. Burnuyla deşər, arxasını salar, gözü orada quşda olar ki, birdən arxadan it cumar, adam cumar. Bir dəfəyə ağla girməz, vanıya girməz də qoyun üçün. Ancaq o burnuyla deşəndən sonra arxasını salır oraya, quyruğu ilə qoyunu düşdürüb, çoxu bastırığa düşürülür qoyun. Amma it olandan sonra yox, qurtdan quşdan qoruyar. İtin çaqqalamı, canavaramı, atlayamı, adamamı, hürməyi. Evdə oturanda bilirsən ki, ya bu adama hürür, ya bu qurda quşa hürür. Yal verilən vaxtda əgər it elə ağzını tutub göyə hürürsə, deməli yaxınlarda o qurt quş var, onun iyini alıb. İtin qulağını kəsərik, küçük vaxtı. O qulaqlı olan da eşitmə qabiliyyəti az olur. Qulağı dik olmur da, yapmaq olur, qulağını tutur və quyruğun da. Çünki soyuq vaxtlarda quyruğu uzun olan itin, yunlu olur quyruğu. Elə o soyuqlarda burnun qor, quyruğunun altına şirin-şirin yatır. Ona görə də onun quyruğunu həmi kəsmək lazımdır, həmi qırmaq. Allahın köməkli ilə qışlamanı yaxşı müvəvvəqiyyətlə yerinə yetiririk, heç bir itki olmadan. Və Allah qoysa yaz gəlsin, 30 il bundan qabaq getdiyimiz yaylaqlara gedək, heyvanlarımızı orada becərək.
Ali Başkomandanımıza Allah kömək olsun ki, bu yolu bizə açdı, bu niskili bizdən götdü, tərəkəmənin köçə başlamasına şərait yaratdı. Yəni köçsüz tərəkəmə heç deməkdir. Ənənəmiz itir. Böyüyən uşaqlarımız bu ənənəni davam elətdirmək üçün bizim kökümüz, düşümüz olmalıdır. Fərməşimiz də durur, sicimiz də durur, örkənimiz də durur, çatımız da durur, hamısını öyümüzdə saxlamışıq. Allahın köməkliyi ilə yol açılsın Kəlbəcər yaylaqlarına, kökümüzü davam edir. Atalar deyir, getdin gördüm çayır, arı quruq indir ayır. Getdin gördüm biyan, göy dizinə yan. Gördün yaxdikən, öyün yıxılıb vaxtikən. Getdin gördüm yoluşan, qoyunun olacaq doyuşan. Getdin gördüm quş otu. Tərəkəmə tayfası Aran Qarabağda böyük tayfadır. Tərəkəmə tayfası maldarla məşğul olan tayfadır. Aran ərazisində qışlama aparırlar. Aprel ayının 15-dən sonra həmişə köç eləyənlər heyvandarlığı Laçın və Kəlbəcər yaylağında saxlamaq üçün. Tərəkəmə sözü tərk məkandır, bunu yoldaşlar hamısı bilir. Yəni, öz məkanın tez-tez dəyişən, nə əlaqədardır? Heyvanın otlaq sahəsinin yerini dəyişmək üçün. Ona görə də Kəlbəcər Laçın yaylağına köç eləyərdilər ki, yay fəsli aprel ayının 15-dən gedib sentyabrın axırı, oktyabrın 10-15-i qayıdardılar qışlamaya. Tərəkəmələrin özünə məxsus adət-ənənələri var. Nəqliyyat vasitəsi olan dəvədən istifadə edilərdilər. Erkək at minərdilər. Yaxşı cins mal qoyun saxlayardılar. Onun məhsulundan istifadə edirdilər, qoyunun yunundan. Xalça toxutdurardılar, kilim toxutdurardılar, yun corab toxutdurardılar. Tərəkəmə tayfası heyvandarlığın məhsulundan da istifadə edirdilər. Südündən pişirib qatıq qayırardılar, çiyə çəkərdilər, yağ çəkərdilər. Əgər malqaranı sahibsiz boşlayardısa örüşə, onu vəhşi heyvanlar parçalayardı, qırardı. Ona görə də ov tüfəngi olardı malqaranın sağlamlığı üçün. Tərəkəmənin erkək atlarının üstündə yaxşı yəhərləri olardı. Rahat yəhərləri olardı. Yəhərin elementləri, üzəngisi olardı ayaqları keçirmək üçün. Döşlüyü olardı. Atın başında noxtası olardı. Yüyəni olardı. Ona cilov da deyirik, yüyən də deyirik. Tərəkəmələr o erkək atı minməklə nəqliyyat vasitəsi kimi istifadə edirdilər yorulmamaq üçün. Buradan 300 kilometr Kəlbəcər Laçın yaylağına köç eləməyə, payızda yenə təkrarən geri köç eləmək üçün həmin atlardan istifadə edirdilər. Dəvələr bir neçə növüdür. Var buğur sortu, var nər maya sortu. Buğurlar götürür 200-250 kilo yük, nər maya götürür 500 kilo yük. Deməli, o nər sortu, buğur sortundan qüvvəlidir. Nər sortu belində haçası olmayan formadadır. Buğur sortu da belində iki haçası olan dəvələrdir. Adətən tərəkəmələr nəri buğurdan qiymətli bilirlər. Yük daşıma, yük götürmə qabiliyyətinə görə. Keçmişdə tərəkəmələr öküz yüklüyü aparırlardı yaylağa. Hansı öküz bəd olardısa, ona un çuvalın hərəsində 70-80 kilo olan un çuvalı yükləyərdilər ki, o bəddir, birdən yırğalanar, çuval qoymaz o tökülsün. Onu salama saxlayar. Amma qabqaşı qabqarılan, yatacaq metrə qabqarılan fərməş deyərdilər. O fərməşi rahat heyvana yükləyərdilər. Fərməşi də yenə
tərəkəmə qadınları toxuyardı, sonra onu tikərdilər, fərməş formasına salardılar. İstəyirsən öküz yüyüləsinlər, istəyirsən dəvə, istəyirsən at. Əgər yük əyərdisə, onun üstündə pərsək daşı qoyardılar. Pərsək o yükü nizamlamaq üçün, o əyəndə o tarazlıq yaransın. Hansı tərəf yuğuldusa, ora qoyardılar pərsək daşını. Tərəkəmənin toxumağı olardı çəkil ağacından. Toxumaqdan o atın, dəvənin, malın mıxlarını yerə çalanda onunla döyüb-döyüb çalırdılar yerə. Müxtəlif növ ipləri vardı. Sicim, örkən, çatı və ilaxır. Ümum milli ədətimizdir ki, həmişə heyvanı kəsərkən, yeməli heyvanı, yönü qıbləyə kəsərik. Biri var, aşma soyma var. Bir də var, pütöz soyma, iki növdür. Adətən quyruq tərəfindən, quyruq astarına kəsirlər, onu pütöv soyurlar qolla. Dəri pütöv çıxır. Aşmanı isə arxa üstə qoyurlar, boğazına bıçağı qoyub çırıb gətirirlər. İki qılçasının arasından quyruq astarına doğru yanlara onu soyurlar əllə yenə də. Adətən də orada bir neçə istifadə olunmayan tikələr var. Onu kəsib qoyuruq kənara. Ödün qaraciyanın üstündən kəsib tuluyuruq ki, zəhər tuluğudur. Xəmərçəyi var döşünün altında. O da yeməyə layiq deyil, onu da kəsib öz itlərinə tullayarlar adətən. Qonaq gələndə tərəkəmə tayfaları quzu kəsərlər. Kabab üçün bir yaşlı tam olan 3 ildən yuxarı yaş olana qaradış deyirlər. Onu kəsədirlər, onun kababı daha dadlı olardı. Amma körpə quzunun kababı o qədər dad verə bilməzdi. O ət tam yetişmiş ətdir. Quzunuki hələ kaldı, yetişməyib. Ona görə dadlıdır. Tərəkəmə kulinariyasında bağırbeyin yeməyi mühüm yer tutur. Demək olar ki, bu yemək tərəkəmə mətbəxindən başqa heç bir yerdə pişirilmir. Əsrlərlə bağırbeyin süfrələrin ən sevimli, ən əziz yeməklərindən biri olur. Qonaqlar üçün bu yeməyin pişirilməsi böyük sayğı hesab edilir və bu gün də həmin ənənə yaşayır. Onu yeyənlər qüvvətli olur. Yorulmur. Vitaminlərlə zəngindir. İnsanlarda əhvaru, yəni yüksəldir. Müqaviməti artırır. Bu bizim əzəldən, keçmişdən qalma tərəkəmə yeməkdir. Bunun adına bağırbeyin deyirlər. Bunu quzunun qaraciyərindən, quyruğundan, bir də beyindən hazırlayırlar. Üçün bir yerdə həl qaynadıb, qaraciyərlə quyruğu maşından keçirib, quzunun beynini qatırlar içinə. Ona istiot, soğan, duz əlavə eləyib qarışdırırlar, olur bağırbeyin. Ən qəşək yeməklərdən biridir, təsirli. Nənə-babalarımızdan qalmadı bu yemək bizə. Mən bunu pişməyin anamla, nənəmlə öyrənmişəm.
Tərəkəmənin quzu çığırtması var, qoyun ətindən bozbaş pişir, kebab pişir. Quzunun soyutma suyuna xəngəl pişirərdik. Beynində bir quzunun beynini belə aralayıb, beynin qaşından atırsan bunun içinə. Soğan çəkdim maşında əlavə elədim, indi istot əlavə eləyib qarışdırıram. Qarışdırıb bir-birini həll eləyirsən, beyni, quyruğu, qaraciyəri, hamısı bir-birinə qarışmalı. Bunu quzunun ətini soğutma eləyib, buludları da ortaya yığırsan, bunu da hazırlayıb ara bir düzürsən salatların yanına, bir çərəz yeməyi kimi. Bu da nəhayət bağır beynimiz hazır oldu. Tərəkəməsi yaşayan insanların özlərinin özəl və fərqli həyat tərzləri var. Bu insanlar elə bilsən ki, başqa dünyanın insanlarıdır. Saflıqdır, təmizlikdir, pakılıqdır, yalan danışmamaqdır, cəsarətdir. Bunlar hamısı təbiətdən gələn xüsusiyyətlərdir. Səhər-səhər hamdan tez durarlar, hamı yatmışkən təbiət onda çox saf olur. Birinci təbiətin saf havasını udurlar. Bunlar həm də uzun yaşayırlar, cəsarətli olurlar. Bu cəsarət də, sözü bütövlükdə dağa, arana gedib gəlməklə bağlıdır. Bunların həyatı bir növ əzəməti dağlarla bağlıdır. Onlar o qayalara çıxarlar, əl çatmaz yerdə qoyun otararlar, əl çatmaz yerdə bulaqlar var, o bulaqların suyla işərlər. O saflıq, təmizlik bunlara manaya gəlir ki, elə o bulaqların suyla keçib. Tərəkəmə həyatı belədir ki, bu insanlar çox səxavətli olurlar, qonaqpərvər olurlar. Mən dəfələrlə görmüşəm ki, 4 nəfər, 5 nəfər onlara qonaq gedərsən, yeyib içərsən Allah verəndən qayıdıb gələn məqamda görərsən ki, başqa bir 4-5 nəfər qonaq gəldi. Onlar həmən o kəsilən qoyun ətinə o qonağa pişməzlər. Başqa bir qoyun kəsərlər. Elə ona görə də bunların süfrəsi bərəkətlidir. Yaxşı qaymaq sərərlər, yaxşı pendir tuturlar, yaxşı bastırma olur, qovurma olur, kebab olur. Torpaq sevgisi bu tərəkəmə cəmatına lap çox olur. Ona görə ki, bunların yaşayışı birbaşa torpaqla bağlıdır. Yonca sahələri əkərlərin, bu dağa getməyən insanlar deyirəm, qaraqlar əkirlər, yem sahələri əkirlər ki, orada qoyunların, heyvanların orada bəsləsinlər. Onlar hər qarış torpağın qədrini bilirlər. Gözün aydın Azərbaycan, torpaqların qayıtdı. Bu günü çox gözləmişik, torpaqların qayıtdı. Yad əllərdə olduğu talan, çoxdur sənin iqid balan. O dağlarda girov qalan torpaqların qayıtdı. Bir də axmaz göz yaşımız, bir də əyilməz başımız. Həqiqətdir sirdaşımız, torpaqların qayıtdı. Sərkərdəmiz mərd ilhamdı, düşməninə sərt ilhamdı. Hər tərəfdə toy bayramdı, torpaqların qayıtdı. Arzularım çatdı başa, azad oldu Ağdam, Şuşa. Müstəqilsən min il yaşa. Torpaqların qayıtdı, torpaqların qayıtdı. Qəhrəmanlar hesabına, mərd insanlar hesabına, mərd oğlanlar hesabına torpaqların qayıtdı. Kileyli bəylər haqqı gəzdi, haqq batmayan səsimizdi. Vətən, heç nə istəmirik, azadlığın bəsimizdi. Torpaqların qayıtdı, torpaqların qayıtdı.
Beyləqan rayonunun Eyvazallar kəndində gözəl insanlarla tanış oldu. Onlar tərəkəmə həyatının min illik tarixindən və bugün davam edən adət-ənənələrindən danışdılar. Biz də onları sizə ərmağan elədik. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək.